üstündən 24 ildən artıq bir vaxt keçsə də biz Cocuq Mərcanlıyə qayıtdıq, Cəbrayıl torpağına qayıtdıq və Qarabağa qayıdışın başlanğıcı olaraq biz bu kəndə qayıtdıq. Uğurlu aprel döyüşündə böyük zəfərlə Lələtəpəni düşməndən azad edən güclü ordumuzun sayəsində Cəbrayıl rayonunun Cocuq Mərcanlı kəndində həyat yenidən öz axarına qayıtdı. 25 il əvvəl olduğu kimi insanlar başqa yerlərdən Cocuq Mərcanlıya qonaq gələrək yaxınlarını və dostlarını öz atababa yurdlarında ziyarət edirlər. Qonaq gəlmişik buralara, elə belə gəzməyə gəlmişdik. Gəldik, hər yeri gördük, hər yer yaxşı, hamısı öz qaydasında. İnşallah biz özümüz də qaydarıq həmin Cəbrayıl rayonunun qışlaq kəndinə. Bircə arzum var ki, ailəmlə, uşağımla öz yerimizə, öz torpağımıza qaydaq. Qışlaq kəndinə qaydaq, Böyük Mərcanlıya, Mahmudluya. Cocuq Mərcanlıda yaşayış üçün bütün zəruri infrastruktur yaradılıb. İnsanlar təsərrüfatla məşğul olur, yaşayış şəraitlərini daha da yaxşılaşdırırlar. Kənd cəmaatı burada çox gözəl səviyyədə yaşayır. İşlə təmin olunur, amma yaşayışın qurur və əvvəlki o dövrdəki yaşayışına qayıdır. Artıq burada yaşaya bilirlər, heç bir təhlükə hiss etmədən öz torpaqlarına qayıdırlar. Tez bir zamanda bizim burada bütün demək olar ki 150 ev tikilib istifadəyə verilmişdi. Amma hələ qarşıda bizi daha böyük səfərlər gözləyir. Cocuq Mərcanlı sakinləri 24 ildən sonra öz doğma yurdlarına geri döndüyü kimi, işğal altındakı digər torpaqlarımızın da düşməndən təmizlənəcəyinə inam hissi böyükdür. İndi hər bir azərbaycanlı yaxşı əmindir ki, Qarabağa qayıdış uzaqda deyil. Bugün bizim güclü ordumuz var. Əgər əmr verilərsə, düşməni asanlıqla geri oturda bilən ordumuz. Bizim işğal altında olan rayonlarımız, Füzuli, Cəbrayıl, Ağdam, Qubatlı, Zəngilan, Laçın, Kəlbəcər, bizim Qarabağımızın tazı olan Şuşamız, hamısı mən əminəm, azad olunacaq. Biz bir gün oralara sərbəst gedə biləcəyik. Orada vaxtı ilə yaşamış insanlar da öz torpaqlarına qayıdıb, biz Cocuq Mərcanlılar kimi firavan ömür sürməyə başlayacaqlar. Mən inanıram da ki, dövlətimizə də, Azərbaycanın ordusuna da ki, inşallah Cocuq Mərcanlı bugün nəsi göstərir ki, dövlətin də diqqət qayğısında olan bir kənd kimi göstərilir ki, Qarabağın bir qarış torpağı da düşmənlərə, o mənfur düşmənlərə verilməyəcək. Bugün bizim güclü ordumuz var. Azərbaycan ordusunun büdcəsi Ermənistan Respublikasının ümumi dövlət büdcəsindən qat-qat yüksəkdir və bu bizi çox sevindirir. İndi Cocuq Mərcanlıda Cocuq Mərcanlılar yaşadığı kimi işğal altındakı Qarabağımız düşməndən təmizləndikdən sonra orada da fərdi evlər, hündür mərtəbəli binalar, məscidlər, ictimai yaşayış obyektləri və insanların yaşaması üçün gərəkli olan bütün lazımi şərait yaradılacaq. Elmir Həsənov, Mirələhbər Hüseynov, Cəbrayıl.